Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanaçı Rəşad Dağlının övladları üçün yeni il sürprizi edilib. Biqaz xəbər verir ki, meyxanaçı Balali Maştağalı və prodüser Ataş Hüseynov Rəşadın evinə Yusif və Betula, Şaxta Baba və Qar Qız dəvət ediblər. Onların bu addımı uşaqları sevindirib. Yusif sosial şəbəkə hesabında paylaşım edərək Ataş və Balaliyə təşəkkür edib. Sizə çox təşəkkür edirik. Yeni il günü gəlib bizi təbrik etdiniz. Sürpriz etdiyiniz Şaxta Baba və Qar Qız bizi çox sevindirdi.